Azərbaycanda kvotadan əlavə iş yerləri yaradılır. Bununla bağlı Prezident İlham Əliyev məşğulluq haqqında qanunu təsdiqləyib. Məşğulluq haqqında qanuna edilən dəyişikliyə əsasən kvota öhdəliklərini yerinə yetirən işə götürənlər kvotadan əlavə iş yerləri üçün də müraciət edə biləcəklər. Kvotadan əlavə iş yerlərinin sayı işə götürən üçün müəyyən edilmiş kvota miqdarına dək, lakin 15-dən çox ola bilməz. Kvotadan əlavə iş yerlərinə göndəriş verilmiş şəxslərlə 2 ildən az olmayan müddətə bağlanılan əmək müqavilələri üzrə əmək haqqı işsizlikdən sığorta vəsaiti hesabına maliyyələşdiriləcək. Bu iş yerləri üzrə əmək haqqının işsizlikdən sığorta vəsaiti hesabına maliyyələşdirilən hissəsinin məbləği sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin kateqoriyalar üzrə faiz dərəcələrə tətbiq olunmaqla əvvəlki il üçün müəyyən olunmuş ölkə üzrə orta aylıq nominal əmək haqqından çox olmamaq şərti ilə işə götürənlə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan arasında bağlanan müqavilə əsasında müəyyən ediləcək. Digər dəyişikliyə əsasən, məqsədli proqramların icrası müsabiqə yolu ilə seçilən işə götürənlərin iştirakı ilə həyata keçiriləcək. Müsabiqədə son bir il ərzində fəaliyyətdə olan və müraciət tarixinə Azərbaycanda vergilər və digər icbari ödənişlər üzrə vaxtı keçmiş öhdəlikləri olmayan, son bir il ərzində işçilərin sayını azaltmayan və iş yerlərini ixtisar etməyən, müvafiq məlumatları vakansiya bankına təqdim edən işə götürənlər iştirak edə biləcəklər. Müsabiqədə məqsədli proqramlar üzrə əmək bazarında ən çox tələb olunan peşələr üzrə sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslər üçün münasib və dayanıqlı iş yerləri yaradan işə götürənlərə üstünlük veriləcək. Qalib olunmuş işə götürənlə müvafiq məqsədli proqramın istiqamətləri, tərəflərin hüquq və vəzifələri habelə məsuliyyəti göstərilməklə 3 illik müddətə müqavilə bağlanılacaq.